Salam dostlar, artıq Exciting FF deməyəcəm, artıq Elnur X deyəcəm. Yəni adımı dəyişdirdim. İndi oyunda da təbii ki də adımı dəyişdirəcəm. Yəni belə qalmayacaq. TikTok səhifəsində, YouTube səhifəsində, yəni hər yerdə dəyişdirdim adımı. Uşaqlar, məqsəd nədir? Məqsəd daha güclü bir, qəşəng bir görsənişli ad tapmaq, daha qəşəng loqo qurmaq. Yəni daha çox cəlb edici bir şey eləmək. Onun üçün yəni adımı falan dəyişdirdim və videolarımı da biraz daha da editləmək üçün, yəni edit biraz öyrənməyə çalışacağam ki, editdiyim yaxşı videolar tutsun. Yəni nə qədər video çəkirəm, heç bir şeyin qarşılığını almıram. Yəni elmaslar xərcləmək zad, yəni o xərclədiyim elmasların qarşılığını ala bilmirəm. Təkcə sizdən bir qarşılıq istəyirəm. Takip atın, videonu izləyin, videoya like atın, paylaşın dostlarınızdan. Yəni 1000 takipçini keçim. Yəni mən ən çox shorts videolar, indi belə düzdür, çox video atmıram. Səbəbi də ki, vaxt tapa bilmirəm. Plus da ki, çəkməyə bir kontekst tapa bilmirəm də. Yəni bir şey olsa ataram, amma ki bacara bilmirəm. Onun üçün. Amma shorts videoları arada belə də girib atıram. Yəni maraqlı olsun deyə 3 dənə atıram, 2 dənə atıram. Yəni əlimdən gələn qədər shorts videoları atıram ki, kanalın aktivliyi ölməsin. Böyük videoların gəlməsi üçün belə deyim də, mütləq ki dəstək lazımdır da. Yəni hədəfimiz hal-hazırda 500 takipdir. Hal-hazırda 116-yıq. Yəni 500 takip olmalıyıq. YouTube'da, TikTok'da hal-hazırda 200-lük də demək olar. 180-i çəkək. Yəni ki, artıq TikTokumuz az idi. YouTube TikTokdan çox idi. Hal-hazırda amma indi TikTok çoxdur. Yəni izlənmə qalxıb. Onun üçün heç nə, bu qədər elə bu videonu çəkəcəydim. Videoya like atmağı yaddan çıxartmayın. Yəni inşallah da bu ad artıq qəşəng göründüyü üçün izlənmə artar, nə bilim nə. Yəni o bir saat uşaq adı idi deyə onları qaldırdım. İndi adı da dəyişdirəcəm oyunda təbii ki də. Heç nə, bu qədər. Videoya like atıb abunə olmağı yaddan çıxartmayın. Sağ olun, görüşənədək.